Növbəti gündən hər kəsə salam. Bu təmirli liftimizdən yenə sizi salamlayıram. Qaça-qaça çıxmışam evdən. Saçımın rənglənməsi ilə bağlı konsultasiyaya gedirəm. Çox güman ki, bugün rəngləməyəcəm, amma rəngləsəm sizin üçün də çəkəcəm. Taksi indi məni aşağıda gözləyir. Tez gedim taksiyə. Alınsa, oradan da görüntülər çəkəcəm. Bizim gözəl həyətimiz. Few moments later. Mən getdim, salona gəldim. Oradan çəkə bilmədim. Özümü rahat hiss eləmirdim. Saç ustası əslində saçlarıma baxdım. Bilmirəm, Samirdir ustanın adı. Mən biotekdən tanıyıram onu. Əslində dedi ki, yaxşı açmışam saçlarımı. Və mən sadəcə boya vurduğumu, necə deyim, açıcı ilə eləmədiyimi dedim. Fikirləşəcəm, bir dənə də usta var, onun yanına getmək istəyirəm. Görüm o nə deyəcək. Hələ də fikirləşirəm ki, bəlkə özüm eləyim. Çünki saçımı kəstirəcəm. Kəstirəndən sonra ucları biraz da qısalacaq. Ondan sonra artıq baxacağam, görüm necə eləyirəm. Bu arada saçıma bu Olaplex'in Volumizer spreyini vurmuşam quru halda. Keşke çəkərdim saçıma vurmamışdan qabaqki həcmini və indikini. Çöldə yağış yağır deyə saçım biraz yapışmışdı. Vurdum ki, biraz havalansın. Bu məhsul möhtəşəmdir. Bilmirəm, volum ehtiyacı olan insanlar üçün məncə ideal bir şeydir. Olaplex olduğu üçün də düşünürəm ki, tərkibi yəqin ki, yaxşıdır. Yəni mən quru şampun bundan sonra yəqin ki, istifadə eləmərəm. Çünki quru şampun çoxdan əslində istifadə eləmirəm. Çünki saçlarımı tökdüyünün fərqinə vardım. Dibləri elə bir doldurur və saç tökülür. Bu bir növ mənim üçün quru şampun effekti yaradır. Çünki mən quru şampunu həcmə görə istifadə eləyirdim. Çox qəşəngdir. Biraz töküb gətirmişəm, yeni almışdım. Çox bəyəndim. Bu arada saçlarıma saç uzadıcı, daha doğrusu tökülməyə qarşı sprey vururam. Priorin göstərirəm sizə də. Veledan da istifadə eləmişəm, onu göstərmişdim. Məncə o da yaxşıdır. Yəni tökülməmin qarşısını aldı. Sadəcə istifadəsi praktik deyil. Daha əvvəlki videoda da göstərmişdim. Başlığı çox qəribədir. Yəni çox çətindir onu tətbiq eləmək. Amma bir başqasını almışam Priorin. O əsl, yəni tətbiq eləmək üçün idealdır saç diblərinə. Sprey formasındadır. Həm də ki, belə uzun başlığı var. Bütün diblərə girir və çox qəşəngdir effektini. Onu da bəyənirəm. Saçlarımın tökülməyi çox dayanıb və hətta deyim ki, təzə saçlarım çıxıb. Dünənlərin fenliyədə gördüm ki, baxın, bax bunlar uzanıb, xeyli saçım biraz tökülmüşdü, azalmışdı. Fərqini görürəm. Bir də biotin qəbul edirəm. Biotin, kollagen. Bu arada yadıma düşmüşkən dərmanlarımı atım, onun ikisini özümlə gətirmişəm. Göstərirəm indi həmin priorini sizə də. İndi marketdə düşəcəm. Daha sonra isə bugün belə deyim, anamgilə gedəcəm. Yəqin ki, başqa heç nə çəkmərəm. Ola bilsə rəfiqəmlə görüşdüm. Başqa bir planım yoxdur. Düşünürəm ki, bəlkə onunla görüşərəm, söhbət falan eləyərik. Hava çöldə belə yağışlıdır, soyuqdur. Yəni biraz soyudu. Əslində çox da isinməyini istəmirdim. Çünki mən çox da nazik şeylər gətirməmişəm. Bir böyük çamadanla gəlmişəm, belə deyə bilərəm. Çünki balaca çamadanın hamısı hədiyyələr idi. Ona görə üst geyim olaraq sadəcə North Face kurtkamı gətirmişəm, bir də dəri kurtkamı gətirmişəm. Burada başqa üst geyimlərim var, onları geyinəcəm deyə. Ancaq nazik şeylərim çox da deyil. Neysə, yenə çənəm açıldı, danışmağa başladım. Belə geymişəm, gəlin istəyirsiniz sizə outfitimi də göstərim. Şkafımız yenə açıqdır. Bu svitrim buradaydı, bunu aparmamışdım, bunu çox sevirəm. Əslində rəngi filan belə bordo qırmızısı, qan qırmızısı kimidir. Bu şalvarım da heç də, bunda yəni 1 milyon dəfə görmürsünüz yəqin ki, ən sevdiyim, ən rahat şalvarlarımdan biridir. Həm də çox, mən leopar sevməyə başlamışam, nə bilim, artıq son bir neçə ildir ki, çox sevirəm leopar. Qəşəng, belə deyim, tonlarda və qəşəng, necə deyim, outfit yaratdığınız, cümləni qura bilmədim. Qəşəng tonlarda və qəşəng stylinglə çox cool görsənən bilir məncə. Sadəcə leoparı məncə dozunda istifadə eləmək lazımdır. Onda hamı bacarmır, təəssüf ki. Ona görə də insanlarda belə leopar ifrat dərəcədə beyinlərində qalıb. Məndə də elə idi şəxsən. Daha sonra amma gördüm ki, yox, elə deyil. Əslində çox da gözəl, onu kombinləmək olur. Belə. İndi hazırlaşıb düşürəm marketə. Daha sonra bugün bir şey çəkəcəm, əmin deyiləm. Çox güman ki, sabah görüşəcəyik. Sabah manikürə gedəcəm və tatumun korreksiyasına gedəcəm. Onları çox güman ki, çəkərəm. Onsuz da düşünürəm ki, videolar çox uzun olacaq. Orasından burasından yəni kəsəcəm. See you. The next day. Növbəti gündən hər kəsə salamlar. Mən hazırlaşmışam. Səhər saat 9-dan durmuşam. O prosesləri çəkmədim. Hazırlaşdım, indi gedirəm dırnağa. Gəlin sizə lookumu göstərim. Buradan kurtkalar görsənir, sorry. Belə geyinmişəm. Bu, onu sukularımı geyinmişəm. İndi gedəcəm maniküra. Dırnaqlarım çox pis vəziyyətdədir. Bunları özüm eləmişdim. Oradan daha sonra gedəcəm tatumun korreksiyasına.
Daha sonra da Tsuma gedəcəm. Ola bilər ki, ikisinin arasında getdim. Bir üzük sifariş vermək istəyirəm balaca barmağıma. Onu danışacağım. Daha sonra da iş yoldaşımla görüşəcəm. Yəqin ki, bugün vlogu çəkəcəm. Bilmirəm, bu hansı vlogun bir hissəsi olacaq, amma çəkməyi düşünürəm. Sizi də özümlə götürəcəm. Belə, indi hazırlaşmışam, taksi çağırıb çıxacağım. TikTok üçün outfit çəkirdim. Bu arada özümə təzə TikTok açmışam, outfitlər paylaşıram. Oradan da məni izləyə bilərsiniz. Aşağı səhifənin adını qeyd eləyəcəm. Heç nə, taksi çağırım, çıxaq. Bugün hava yaxşıdır. Bütün gün yağış yağmışdı, amma bugün günəşlidir. Bu arada saçımı yığdım. Dünən yağış yağmışdı deyə çox şişmişdi. Sabah saçımı kəstirməyə gedəcəyik. Alınsa bəlkə oradan da çəkərəm vlog. Və 29-u da saç rəngləməsi üçün yazılmışam. Ola bilər ki, saçımı rənglədik. Heç nə, belə, hələlik. Hours later. Mən çıxmışam. Gedirəm tatumun korreksiyasına. Saat 4-dədir. Ondan sonra da görüşəcəm, iş yoldaşımla görüşəcəm. Korreksiyasını eləyəndə oradan da görüntülər çəkərəm. Keçən yayda tatumu eləyəndə çəkmişdim. Gedirəm Aytəkinin yanına. Orada görüşərik. One eternity later. Korreksiyam bitdi. Gedirəm indi iş yoldaşımla görüşməyə. Bu arada Tsuma da girdim. Yadımdan çıxdı oradan isə çəkməyə ümumiyyətlə. Üzüyü verdim. İndi baxıb mənə qiymət deyəcək. Qəşəng şeylər var idi bu arada. Qəşəng sırğalar var idi. Bir ikisini taxdım, baxdım. Bu arada Ababen qabağındayam. Köhnə iş yerim. Targovaya gəlmişəm. Burada təmir işləri gedilmiş. Nəsə eləyirlər. İndi buradan gəzə-gəzə düşürəm London pub'a. Gələndən birinci dəfədir gəlirəm Targovu tərəfə. Bu arada Costa kafeni çox bəyənirəm. Berlində yoxdur deyəsən Costa kafe. Heç nə. Gedim Fidanla görüşüm. Oradan da görüntülər çəkərəm. Saçım başımda pis gündədir. For sure. Növbəti gündən hər kəsə salamlar. Biz səhər yeməyinə getmişdik. Bugün biraz gec durmuşuq. Dünən o qədər yorğun idim. Bugün ilk dəfədir ki, gələndən normal yatdım. Çox yorğun idim dünən. Səhər yeməyindən çıxdıq. İndi gedirəm saçımı kəstirməyə. Oy. Saçımı kəstirəcəm. Bugün də hava leysan yağış yağır. Mən də düşünmüşdüm ki, kakra saçımı kəstirəndə adətən ukladka edirəm. Mən heç vaxt eləmirəm. Bilirəm ki, saxlayın belə. Bu dəfə istəyirdim eləmək. Heç yaxşı günə
şeyləmədi, düşmədi. Çünki saçım şişəcək 100%. Bazar günü də saçımı rəngləməyə gedəcəm. Əgər saç ustası mənə cavab versə. Bilə. Bilmirəm, oradan bəlkə alınsa çəkərəm saçımı kəsəndə. Eləli. Inches later. Gələnə evi maraqlıdayım. Dırnaq, saç, oldu. Hələ bir çəkmişəm, ancaq orada. Mesela böyle saçım biraz daralması çətin deyil. İyi, güzel, həmişə bir dənə saç gəlmiş, Allah göstərməsin. Yəni, Çöldürdü. ərşək bir saçımda, yəni. Mən bir dənə saç görməmişdim. Sakızın işləyirəm, mən elə saç görməmişdim. Necə idi ki? Arama olur deyə. Mən gedəm kəsilməli daha, təsəvvür edim. Saçlarımı çok beğendim. Bir gedirəm qrup yoldaşım gilə. Həm də rəfiqəmdir. Bu arada o da bir şey sahiblənib. Çox balacadır. Gedirəm ondan oynamağa. Moçi üçün darıxmışam. Biraz ondan oynayayım. Həm də dəhşət yağışdı. Çöldə görüşmək fikirləşdik ki, mən nasılsızdır. Ona görə evdə görüşəcəyik. Həm də məncə Zöhrədə Dyson olmalı. Dyson yoxlayacağım. Salam. Hello. Yeremin. Seni şekersin sen oyalam. Mestandı mestan. Bu ne mestandı böyle. Adı Rio'du. Görün ne geçendi. Bu içimde bu boyda olu be. Ay sineyim. Olar. Zöhrənin Dyson'ı test eləyirik. Görək necədir. Birinci dəfə də Dyson'dan saçımı düzəldəcəm. Yaxşı olsa qaydada istəyirəm almaq. Mənim bütün patruqalarımın Dyson'ı var. Bu necə taxılır belə? Okey. Sonra problemi atıram. İşte belə. İçəri ilə. Bu tərəfə bu burada. Özü tutur. Ya belə ya, bu tərəfə buna bax. Okey. İstəyirlər prosto. Teknoloji. Çok istəyirlər. Aha. Dyson'la birləşdirəm. Ay hiç mən də geliyordum. Şimdi sonradan rahat ediyorum. Səndəki qısa başlıqlardır, yoxsa uzun? Biri son bitti, birinci. Bu incəsidir. Yox, sən bəzən qısa olur. Bu nəsə uzundur. Uzundur məncə. Ayten alanda mesela şey demiş, oradan demiş. Sonradan. Sonrasını da ben onları sonrasını. Onu yo, uzun saçlar üçün bir zaten uzunu var. Bilmirəm bu ondan da yoxsa yox. Ha, onu yok. Dalın dalın götürme. Kırdatını da götür. Bir de sakla da. Hə, elə belə hələ Hissettir. Ha, çok önemli. Ama çok Ama çok rahat. Çok rahat. 5 TL yani birazdan elma alsana var. Tık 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 5 TL geçiyorsan. Sonra üstüne bir tane de lak fıs. O çok yumuşaksın. 12 liraya bölende daha geçiyorsun. Ha. Sonra üstüne bir tane bir fıs lak. Bulgur. Çok rahat ya.
Əslində heç vaxt almağı düşünməmişdim. Mən şey Çünki bunu istifadə edirdim ona görə. Hə, doğru. Ona görə fikirləşdim ki, yəni sırf onun videosuna görə almaq çox mənasızdır da, o qədər puluna görə. Amma əgər düzləşdirəsi olsam, yəni koronadan əvvəl olsaydı 100% almışdım. Qalıcılığı necədir, qalır? Vaxt duranda hələ tez alır. Mən də saçım tez açılandı, bayağı bir tez alır. Səndə əslində normalda qalan gəl. Məndə qalmır, axı ona görə vaxt durur. Allah kullanır, bir gün kurtarır da məndə. Bunun gidinde yerinde hepsine kamera. Yatırmayı burada. Bir ərzində yatıram, mən şey akşam bunu Nasıl yatıram. deyirəm? Bir ərzində yatır. Akşam da biz məsələn 7-dən sonra çox yatmağa qoymuruq. Çünki gedir yenə də bəzən yatır. Çünki yatanda bizi qoymur yatmağa. Sonra necə? Gəl qızı Yollayır da, deyir ki, yəni o yüzden. Baxın qızlar, qəşəng oldu saçım, çox bəyəndim. Birinci dəfədir nəzərə alsaq istifadə edirəm. Məncə çox qəşəng, havalı oldu. Gedən kimi sifariş edəcəm. Bizə baxın bu qıza. Adı Rio'dur. Çox balacadır, çox balaca. Baxın əlimə. Elimin razmerinə baxın, nə balacadır. Nə yaxşı qızdır. Uş, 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 uş. Eline bakın, eline. Necə balacadır, can. Hı? Uş, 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 uş. Hı, hı. Parmağımı dişlemek isteyeceğim. Senin dişlerin var. Senin dişlerin var. Senin canını yerim. Sen ne geçen kızsan bile. Sen ne balaca kızsan bile. Sen görsen geç. Zaten başladı. Hadi. Ay Allah. Çok balacadı, çok. Geçen kızdı. Meştandı, meştan. Oynamak istiyor. Yəni dişləməmək üçün özümü güclə saxlamışam. Bu nə ayaqlardır belə? Kola. Zöhrə bizə sushi sifariş edib. Bucu. Göbüşünü yiyeyim sənin, göbüşünü. Seni yerim. Dişləri də çox belə balacadır. Dişləyir, heç nə hiss eləmirsən. Bu seni çoçuna quşqaşım, çoçuna. Muçim de bu boyda olub, muçim. Öz aləmində oynayır məndən. Yəqin dişləri qaşınır bunun. Çox balacadır, qırığı təzə çıxıbdı. Yəni bizdə ancaq Azərbaycanda bu qədər tez yəqin ki pişiyi sahibləndirməyə verirlər. Əslində icazə yoxdur. Biz yeni yerim, öz ona oynayır məndən. Şey krevetka bol götürdüm ama krabılsın bunlardan. Nə maraqlı şeydir. Salat deyilmi? Böyle bizə sushi sifariş edeyim. İnşallah ki Deməli, bəyənərəm. Deməli Zəhrə mənim qrup yoldaşımdır. Neçə ikinci kursdan Zöhrə? İkinci kursdan uyda biz universitetdə nə vaxt qurtarmışıq? 2012-də. Hə. Bəli, 2012-dən. Yəni biz hələ də dostluq edirik. Yox, 2012 nədir? 2009 falan idi da, yox biz. Hə, 2008, 2009-dan. Tarix olaraq yazılır. Bəli, biz hələ də dostluq edirik. Həmişə gələndə görüşürük edirik. Benim size de məlumat verin, bir də maraqlı olarsa. Çok yaşam olmadı saçım. Fakat geçeceğiyle reklamdı gözlem. Ben koy sana yiyeyim. Çok çırplas uşaq sana. Qətiyyən olmaz olma. Kız o. Şimdi kırıldı. Bu nedir ki? Krab, düyü. Krabdı. Şeyler bunu krevetkasını da söyledim. Maraqlı olur. Turşu da. Aha.
Hardan sifariş edirsən ki? Sushi deluxe səhv eləməsəm. Amma çox qəşəngdir daha suşlar. İndi ay buran necə fərq edir? Getməm burada. Qaqa deyəm. Baxın bu qıza, baxın bu qıza. Adam dişləyib yemək istəyir, balaca qız. Yoldamağı da şeydir. Yavaş. Qız da incədir. Kofe dəzgahı düzəldib Zöhrə bizə burada. Türk iş kofe. Əslində burada Davud da var. Prosta bir şey görəndən Davud yaddan çıxır. Davud. Oynayır. 1 hour later. Nigar və Leylay. İlk gələn nümayəndələrimiz. Sen niye göre geçiyorsun? İlkin. Buraya gelmiş. Bağa bak. Ha, bu şeydir. Benim yemeğim. Kim götürüyor? Murat degustasiya eləyir. Özləri yeyir, bizə təklif eləmir. Hadi. Hadi. Kebap. Bu kola sosuyla olandır. Evet, Ben kapı. Biyək. Developer kimi benim. canım dostlarımız adına, canım patrikalarım. Ben bile vurabilirim. Golü yok. Kaleci.